Əvvəllər məhkum olunmuş Astara rayon sakini bu dəfə 5 kiloqramdan artıq narkotik vasitəni satarkən iş başında yaxalanıb. Astara rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində qaçaq mal yolu ilə gətirilmiş narkotik vasitə aşkarlanaraq götürülüb. Lənkəran rayon sakini əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqədar məhkum olunmuş Azad Həsənov tiriyə satdıqdan sonra cinayət başında saxlanılıb. Onun üzərinə və əlində daşıdığı sellofan torbaya keçirilən baxış zamanı 6 bükümdə ümumi çəkisi 5 kiloqram 300 qram narkotik vasitə olan tiriyək aşkarlanaraq götürülüb. Həmçinin müəyyən olunub ki, həmin narkotik vasitə Respublika ərazisinə qaçaqmal yolu ilə keçirilib. Əvvəla narkotik vasitələrin qanunsuz dövriyyəsində məşğul olunan məhkum olunmuş Lənkəran şəhəri Şəhərcər xiyabanında yaşayan Həsənov Azər Mirzəva olur. İran İslam Respublikasının əldə etdiyi narkotik vasitəni Astara şəhərində yerləşən avtovazdan yaxınına satarkən saxlanılmış. Faktla bağlı araşdırmalara başlanılıb.